Cəbhə yalnız zonada yerləşən TAP kəndində məktəb binasının yenilənməsi, dərsə davamiyyəti yaxşılaşdırmaqla təhsil ocağına yeni təyinatların olmasına da şərait yaradıb, məktəb kollektivi yaradılan imkandan maksimum yararlanacaqlarını deyir. Erməni təcavüzü nəticəsində yararsız hala düşən Göranboy rayonunun Tapkənd Orta Məktəbi əsaslı təmir olunaraq yeni dərs ilindən müəllim və şagirdlərin ixtiyarına verilib. 108 şagirdin təhsil aldığı məktəbdə əlavə olaraq 2 mərtəbəli tədris korpusu da inşa edilib. Əvvəldən məktəbimiz çox şəraitsiz idi və köhnə idi. İndi təzə məktəb dikildi və burada çox şəraitlidir. Bu il biz məktəbə gələndə əvvəlki illərdən daha çox sevinirdik. Çünki bizə yeni və işıqlı məktəb binası tikiblər. Buna görə də mən bu məktəbdə təhsil aldığıma görə çox sevinirəm. Mən çalışacağam ki, bu yeni məktəbə görə mən də öz dərslərimi çox yaxşı oxuyum və yeni-yeni nailiyyətlər qazanım. Şagirdlərin sevinci heç də bəs deyil. Yeni məktəbdə yaradılan şərait təhsilin müasir tələblər səviyyəsində əyani vəsaitlərlə tədrisinə imkan verir. Bu da şagirdlər kimi müəllimlərin də sevincinə səbəb olub. Belə gözəl mühitdə, şəraitdə zəif oxumaq, zəif təhsildən söhbət edə bilməz. Mən əminəm və mən söz verirəm, pedagoji kollektiv də həmçinin dövlətimizə layiq, gözəl, bilikli, savadlı, vətənpərvər vətəndaşlar yetişdirəcəyik. Qısa müddət ərzində dövlət dəstəyi hesabına yenidən qurulan məktəbdə dərs demək üçün can atanların sayı da az deyil. Altuniya Qarayeva da bu ildən məktəbin pedagogları sırasında yer alır. Yeni imkanlar müəllimlərin də üzərinə böyük məsuliyyət qoyur. Təyinat almışam bu məktəbə. Belə bir gözəl məktəbdə dərs demək mənim üçün böyük bir şərəfdir. Və çox sevinirəm ki, bu məktəbdə belə bir gözəl kollektivlə çalışıram, işləyirəm. İlk iş yerimdir. Mən, eləcə də mənim həmkarlarım, bütün müəllimələrimiz, müəllimlərimiz çalışırıq ki, gələcəyə yararlı bir evlatlar yetişdirək. Rayon təhsil şöbəsindən verilən məlumata görə bu sahəyə göstərilən diqqət və qayğının nəticəsidir ki, ötən illə müqayisədə ali məktəbə daxil olan məzunların sayı 10% artıb. Rühəngiz Acizadə, Elton Cabbarlı, Emin Məmmədzadə, Göranboy.